Fransalı mütəxəssislərin iddiasına görə, koronavirus xəstələrində ağciyərdən sonra ən çox zədələnən daxili orqan böyrəklərdir. Biqaz Oxaza istinadən bildirir ki, tədqiqatçıların fikrincə, ağciyərlər nəzərə alınmasa, COVID-19 infeksiyası 80% hallarda böyrəkləri zədələyir. Xəstələrin sidiyiliyində zülalların, fosfatların və glukozanın izafı həcmi məhz böyrəklərin zədələnməsinin əlamətləridir. Alimlər qeyd edirlər ki, virus ilk növbədə böyrək kanalcıqları sistemini sıradan çıxarır. Bütün bunların nəticələri çox ciddi ola bilər. Belə ki, fosfatların bədəndən xaric olunması sümükləri kövrəkləşdirir, qanın turşuluğu artır.